Uzunqulağın əhvalatı. Müəllif Mehriban Nağıyeva. Səsləndirdi Kəmalə Rövşən. Kənddə gözəl bir ev var idi. Bu evin həyətində bir uzunqulaq, bir it, malqara və toyuqlar yaşayırdı. Bu heyvanlar çox xoşbəxt idilər. Ancaq toyuq cücələrdən başqa. Uzunqulaq toyuqların gününü göy əskiyə bükmüşdü. Kənddə qar yağdığından toyuqlar ot tayasının yanında yeşələnirdilər. Amma uzunqulaq onlara göz verib ışıq vermirdi. Bu otu canım çıxa-çıxa mən daşıyıb gətirmişəm. Qaçın, yoxsa sizi təpikləyərəm. Xallı fərə, nə olsun ki sən gətirmişsən? Bəs inəklər yiyəndə onlara niyə dinmirsən? Özüm bilərəm. Xoruz, inəklərdən qorxursan, amma biz səndən kiçik olduğumuza görə elə gücüm bizə çatır. Mənim hamıya gücüm çatır. Bildin? Qoymuram, vəssalam! Deyə uzunqulaq səsini qaldırdı. Yazıq toyuqlar qaqqıldaşa-qaqqıldaşa oradan uzaqlaşır və uzaqdan həsrətlə ot dayasına baxırdılar. Gözləyirdilər ki, nə vaxt ev yiyəsi uzunqulaqla suya gedəcək. Uzunqulaq suya gedən kimi tez ot tayasının ətrafına səpələnər və orada yaxşıca eşələnərdilər. Xoruz iti dimdiyi ilə qurumuş otları kiçik hissələrə bölər və fərələrinə yedizdirərdi. Elə ki görərdilər, budur uzunqulaq gəldi, tez həyəcanla oradan uzaqlaşardılar. Xülasə, bu uzunqulaq toyuqlara göz verib ışıq vermirdi. Toyuqlar uzunqulağın əlindən lap təngi gəlmişdilər. Xoruz dedi, yox, belə olmaz. Gəlin gedə itə deyək. Toyuqlar itin yanına gəldilər. O yuvasında mürgü vururdu. Xoruz ucadan qaqqıldadı. Qu-qu-qu-qu! Alabaş dik atıldı. Xeyr ola! Xeyr deyil, gəlmişik şikayətə. Bax, bu uzun qulaq bizə göz verib ışıq vermir. Nədir, nədir, bizə eşələnmək olmaz. Deyir ki, ota dəyməyin mən gətirmişəm. Bax, ay alabaş, hər tərəf qardır. Biz yazıq nə eləyək, harada eşələnək? Alabaş hirsləndi. Uzun qulaqdan gözləməzdim. Bu nə hərəkətdir? Xoruz dedi. Məgər neçə vaxtı görmürsən, o bizə necə divan tutur? Nə bilim, elə bildim qaş tutudu oynayırsınız. Nə oyun? Kəkilli fərəmi təpi ilə elə vurub ki, bədəni göm-göydü. Nə olar alabaş, bu uzun qulağa bir əncam çək. Alabaş hirslə uzun qulağa tərəf getdi. Xoruz və toyuqlar da onun arxasınca. Alabaş uzun qulağa hirslə dedi. Ay uzun qulaq, de görüm bu toyuqlara nə vermirsən, ala bilmirsən? Niyə orada qoymursan eşələnsinlər? Uzun qulaq yekə gözlərini bərəldib dedi. Yayın isti cırhacırında bu toyuqlar kölgədə kef çəkəndə bu otu canım çıxa-çıxa mən daşımışam. Hə, nə olsun? Bəs mən səhərə qədər oyaq qalıb sizləri vəhşi heyvanlardan qoruyuram. İndi mən də deyim ki, çıx get ay uzun qulaq bu həyəti mən qoruyuram. Mən səhərə qədər oyaq qalmasam, canavar səni çoxdan qəbərtmişdi. O gün eşitmədim mi nə olub? Nə olub? Nə olacaq? Kəndin girəcəyində it olmayan həyətdə bir canavar uzun qulağı parça-parça edib. Uzun qulaq kədərli halda, hə, eşitmişəm, dedi. Bu vaxt uzun qulaq alabaşın danışdıqlarından sonra bir daha fikirləşdi və dedi. Mən bir də toyuqları incitmərəm. Qoy nə qədər istəyir, eşələnsinlər. Hə, bax belə, eşidən biləm ki,
bu toyuqların xətrinə dəymirsən. Səni dişimlə didəcəm. Uzunqulaq tutduğu əmərdən peşman olaraq başını aşağı salmışdı. O gündən bəri uzunqulaq toyuqları bir dəfə də olsun incitmədi. Onlar bir yerdə firavan yaşamağa başladılar.